Salam, hoş gördük sizə, əziz tamaşaçılar. ATV telekanalında gündən-günə proqramı başladı. Proqramımızın əvvəlində ifalarını səsləndirəm. Musiqiçilərimizi təqdim edim. Tarda Elnur İbrahimov, kamançada Rəcəb Əhmədov, naharada Vüsal Bayramov, sintezatorda Vüsal Quliyev. Hoş gəlib, səfa gətirmişsiniz. Azərbaycan, qayalarda bitən bir çiçək. Azərbaycan, çiçəklərin içində qaya. Mənim könlüm bu torpağı vəsf eləyərək, Azərbaycan dünyasından baxar dünyaya. Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana qəlbin ürəyinə toxuna bilər. Əziz tamaşaçılar, bugün biz proqramımızda vətənpərvərliyimizi bir daha nümayiş etdirəcəyik, təcəssüm etdirəcəyik, vətənə bağlılığımızı öz fikirlərimizlə sizə aşılayacaq. Mən böyük məmnuniyyətlə istəyirəm qonaqlarımızı təqdim edim. Fövqəladə Hallar Nazirliyinin Akademiyasının hərbi orkestrinin solisti Gizir Anar İlhamlı təşrif buyurur. Anar, xoş gəlmişsiniz. Anar, xoş gəlmişsiniz, salamlayırıq sizi. Çox sağ olun. Salamlayırıq sizə, tamaşaçılarımızı buyurun. Çox sağ olun, minnətdarım ilk öncə dəvətinizə görə. Mən də bütün dəyərli xalqımızı ürəkdən salamlayıram, bütün Türk dünyasını salamlayıram. Və gözəl bir aydır, Ramazan aydır, 12 ayın sultanı olan bu ayda. Oruc tutanların Allah-u Teala orucunu qəbul etsin. Amin. Kim ki tutmaq istəyir, səhhətində müəyyən narahatlıqlar var. Allah-u Teala inşallah onları da nəsib etsin. Oruç tutmağı və təbii ki, başda bütün şəhid analarımızın, şəhid valideynlərinin əllərindən öpürəm, onları salamlayıram, qarşısında baş əyirəm, yaralı qazilərimizə şəfalar diləyirəm. Amin, amin, qoşuluram sənin fikirlərinə. Ana, çox sağ ol, ürəyindən süzülüb gələn bu sözlərə görə. Çox sağ ol. Növbəti qonağımız, əziz tamaşaçılar, hər zamanı öz sənətkarlığı ilə, hər zaman mövzulara mövqeyini, yanaşmasını bildirməklə, gözəl nitq qabiliyyətinə malik olan Azərbaycan Respublikasının əməkdar artisti Nuriyə xanım Hüseynovanı dəvət edirəm. Xoş gəldiniz Nuriyə xanım. Siz bizim proqramlara təşrif buyuranda mən xüsusi bir zövq alıram. Həm ifanızdan, həm də sizin nitqinizdən. Təşəkkür edirəm, tamaşaçıları salamlayıram. Sizi də görməyimə çox xoş, şadım. Sağ olun, təşəkkür edin. Buyurun, əyləşin, zəhmət olmasa. Prezident təqaüdçüsü, 1-ci televiziya muğam müsabiqəsinin diplomantı Pərvaz İbrahimli təşrif buyurur. Pərvaz, xoş gəldiniz. Xoş gördük, təşəkkür edirəm, salamlayıram sizi. Efir vasitəsilə bizi izləyən xalqımızı, millətimizi, dəyərli sənətkarımızı salamlayıram. Təşəkkür edirəm. Çox sağ olun dəvətimizi qəbul etdiyinizə görə. Növbəti qonağımızı ifası ilə dəvət edəcəm. Xanəndə öz gözəl ifaları ilə həmişə hər zaman zövq aşılayan Sədəf Budaqovan təşrif buyurur. Xoş gəldiniz. Dinləyək ifanızı. Buyurun.
Təşəkkür. Təşəkkür edirəm. Sədəf, çox sağ olun ifanız üçün. Xoş çok gəldiniz. Çox təşəkkür edirəm. Xoş gördüm. Salamlayıram bizi izləyən dəyərli tamaşaçılarımızı, dəyərli sənətkarımız Nuriyə xanımı, əməkdaşlarımı, həmkarlarımı salamlayıram. Xoş keçsin inşallah gözəl günümüz. Amin inşallah. Elə istəyimiz də odur ki, günlərimiz üzü bizə xoş gəlsin. İnşallah. Bu qanlı qadalı günlər Azərbaycanın başı üzərindən uzaq olsun. Amin. Hər zaman Azərbaycana toy düğünlər, gözəl günlər yaraşır. Əlbəttə ki. Və əlaxsus da bu günlərdə müqəddəs Ramazan ayında deyirlər, hər ağızda bir dua var, hər sözdə bir hikmət var. İnşallah. Dualarımız Azərbaycanımız üçün, vətənimiz üçün olsun, analar gözü yaşlı qalmasın. Amin. Amin inşallah. Əsasudur. Evladlar atalı analı büyüsün. Şehitlerimiz de var. Allah şehitlerimize rahmet eylesin. Allah onların ailelerine sabır versin. Dözülmezdi. Aslında Azerbaycan'ın üzerinden geçen bu qara bulut bir sınaqdı, bir imtihandı. Ama biz her zaman söylüyoruz ki Azerbaycan məğrur xalqdı, dözümlü xalqdı ve bütün çetinliklere sine germeyi bacarıp biz düz gözümüz ağlasa da. Sızlasaq da, yaramız göynəsə də, amma həmişə özümüzdə bir təpər tapmışıq, güc tapmışıq ki, düşmənin gözünə ox olub sancılmağı bacaraq. Öz balanam, düz ilqaram, ön sırada mən də varam, torpağıma göz dikənin gözlərinə mil olaram. Bu sətirlər bizim bütün deyəcəklərimizi özündə əks etdirir. Amma vətənə bağlılıq, ananı sevmək, vətəni ana qədər sevmək, nə qədər bir-birinə bağlı bir fikirlər, hisslərdir. Mən istəyirəm söhbətimizə Nuriyə xanımdan başlayaq, amma digər qonaqlarımız, əzizlərimiz, sizin də fikirlərinizi eşitmək istəyində olacağım. Nuriyə xanım, əvvəllər belə bir plakat var idi ki, əlini uzadır və altda da yazılıb ki, sən vətən üçün nə etmisən? Bu sözü eşidəndə böyük bir məsuliyyət yağır insanın gözündən, onun daxili aləmindən. Çünki cavab verməlisən bu, hər bir vətəndaşın borcudur ki, vətən üçün nəsə etsin və nəsə də etməlidir. Ələ xüsus da canından keçən oğullarımızı biz görəndə bu sözü daha dərindən və məsuliyyətinlə qavrayıb dərk edirik. İstəyirəm, bax, bu barədə danışaq. Təşəkkür edirəm Məhbər bəy dəvətiniz üçün və bizim gənc və istedadlı xanəndələrimizi görməyimə də şadam. Uğurlar arzulayıram hər birinizə. Bunlar da elə əskərdir. Valla əskərdir. Sənətinin əskərlər. Harada desən, hansı saatda desən, nə vaxt desən, baxmayacaqlar ki, imkan vardı, yoxdur, sağlamlığı soyuqdur, əl verir, istidir, vermir, istidir, soyuqdur və gedəcəklər. Yəni, mən bu işin içində olduğum üçün deyirəm ki, bizim incəsənət insanları da bir əskərdir, sənət fədailəridirlər. Mən bir söz deyim, sözünüzü balla kəsim. Əziz tamaşaçılar, fikir verin. Dəfələrlə biz Nuriyə xanımı proqramımıza dəvət etdik. Digər qonaqlardan fərqli olaraq, heç vaxt soruşmadı ki, proqramda kimlər olacaq? Gənclərlə, yox, mən istəyirəm bir balaca, yəni sənətdə daha özünü, sözünü demiş insanların hər zaman gənclərə dəstək oldu. Hər dəfə. Təbii ki, bu təbii. Böyük bir ürəyə sahib olmasından xəbər verir Nuriyə xanım. Çox sağ olun, minnətdaram. Həm də bilirsiniz, biz özümüz də bu yaş dönəmini keçəndə, bizə də olub axı o. Bu yaş dönəmində olanda biz də ya efirə, ya bir tədbirə gedəndə deyiblər ki, kim var? Yo, mən uşaqmışaqla bir yerdə ola bilmərəm. Axı, sən sevin ki, uşaqlıq illərindən gəlmişsən və o gənclərdən bir yerdə olmaq insana gözəl bir enerji verir. Gözəl, yəni, təhsil alırlar bunlar. Bunlar hamısı bizim belə deyək, tədris etdiyimiz konservatoriyada, İncəsənət İnstitutunda, Bülbül Adın Məktəbdə, Asəf Zeynallı Adına Musiqi Kollecində və digər musiqi ocaqlarında təhsil almış və bu, hansı ki bugün biraz uzaqlaşdıq, bəli, bəli. Bugün öz sözünü demiş, Respublikanın tanınmış, hörmətli bir sənət insanlarının belə deyə, süzgəcindən keçmiş tələbələrdir. Yəni, bunlar bizim öz balalarımızdır və mənim üçün onun heç bir önəmi yoxdur. Orada kim əyləşir? Mən özüməm, öz yerimdə əyləşmişəm. Bu baxımdan da dəstək hər zaman borcumuzdur. Keçək vətənə, sevgiyə, sədaqətə, elə o da oradan başlayır. Bəli, vətən üçün nə edirsən? Əgər sən bir efirdə, bir tədbirdə, bir yerdə fərq qorsan ki, filan kəs varsa mən ora gəlmirəm,
Bəsman kəs varsa mən ora gəlmirəm. Uşaq muşaq oturub oradasa mən ora gəlmirəm. Demək ki, sən özündən başqa heç kimi sevmirsən. Sənin sevgin yalnız özünədir. Və bu balalar bizim vətənimizin evlatlarıdır. Bizim gələcəyimiz bunlarla bağlıdır. Biz keçən dəfə belə bir gözəl sözlər deyim işlədildi. Orta məktəbdə tarix dərsini iki alan tələbələr bəli. Tarix yazdılar. Bəli, bəli. Qarabağımızı onlar bizə qaytardı. Yəni, onlarda bir dəliqanlılıq var idi. Yəni, düşmənin gözünün içinə dik baxıb, ölümdən qorxmayan belə gənclərimiz var bizim. Yəni, onlardan niyə qaçmalıyıq ki? Onlar bizim balalarımızdır. Həm də vətənini sevən də millətini də sevməlidir. Mütləq şəkildə. Mütləq şəkildə. Və bəli. Bütün dünya, mən bunu hər zaman söylüyürəm, yenə də deyəcəm. Vətəninə, vətəninin vətəndaşına, vətəninin, millətinin milli mənəvi dəyərlərinə hörmət edən bir insan dilinə, dininə, əxlaqına, mədəniyyətinə, keçmişinə, bugününə, gələcəyinə də hörmət edəcək bu bir mənalıdır və ümumi bəşəri dəyərlərə də hörmətlə yanaşacaq. Öz dilinə hörməti olmayanın, öz mədəniyyətinə hörməti olmayan hansı ümumi milli bəşərdən, o dəyərlərdən, o böyüklükdən danışa bilər? Bu tam mənim üçün, yəni bu mənə görə, öz düşüncəmə görə bu belədir. Bu baxımdan da bizim bugün də qəhrəman, çox qeyrətli oğullarımız var, çox qeyrətli qızlarımız var. Vətənini sevən, torpağını sevən, belə deyək, vətən mənim anamdan da irəlidir. Vətən mənim sevdiyimdən də irəlidir. Vətən mənim evladımdan da irəlidir. Deyib bu yola çıxan bizim şəhidlərimiz, qazilərimiz bugün bu deyimlərə subutdur. Yəni, belə bir söz də var, deyir ki, vətən şəhid olsa, biz onu onu biz geri qaytarıb yenidən olmayacaq, getdi. Amma nə qədər oğlanlarımız, bizim dəyərli evlatlarımız, balalarımız, qardaşlarımız şəhid oldusa, bu vətən üçün oldu. Bəli. Və bugün yenə də əgər savaş olarsa, yenə də xalqımız, millətimiz, bizim yenə qeyrətli oğullarımız mövzu vətəndirsə, gerisi təfərrüatdır deyib yenə o yola çıxacaqlar. Çünki millətin genində bir qeyrət var, vətəninə, elinə, obasına bir saygı, sevgi var. Hər şey də buradan başlayır. Yəni, evin də bu sənin. Evin yoxsa sən harada qalacaqsan? Yəni, evimizi qorumalıyıq. Bura bizim, bu vətən bizim evimizdir, biz bunu qorumalıyıq. Hər birimizin borcumuzdur. Gözəl, Nuriyə xanım, vətən üçün nə etmişik? Kim danışmaq istəyir bu barədə? Fikirlərinizi eşitmək istəyirəm. Anar, buyurun. Böyük məmnuniyyətlə, ilk öncə bir daha mən təşəkkür edirəm dəvətiniz üçün və Nuriyə xanıma mən can sağlığı arzulayıram. Nuriyə xanım həqiqətən də sənətə olan xanəndələrdəndir. Ağac bar verəndə başını aşağı əyər. Yəni, gənclərə dəstək olmaq həmişə peşəkar insanların adət olub. Nuriyə xanım da o insanlardandır, o sənətkarlardandır ki, həmişə gənclərə dəstək olub. Allah təala can sağlığı versin Nuriyə xanıma. Əkbər bəy, vətən uğrunda ölən varsa vətəndir. Təbii ki, biz, mən özümdən götürüm, yəni bizim yaşımız orta yaş sayılır. Mənim artıq 40 yaşım var. Mən ömür versin. Bəli, bəli. Yaxşı qalmışsan, maşallah. Bu sənət insanı cavan saxlayır. İnandırım sizi ki, biz uşaqlıqdan o 90-cı illərin faciəsini xatırlayırıq. Bizim xalqımız həqiqətən də qüdrətli xalqdır. Biz əliyalın tankların qarşısına çıxan bir xalqın nümayəndələriyik və onu 44 günlük vətən müharibəsində qısa bir zamanda sübut etdik. Başda Ali Başkomandanımız, Qalib Sərkərdəmiz, Ulu Öndərin siyasətinin layiqli davamçısı, Cənab Prezidentimizin sayəsində və ordumuzun, müzəffər ordumuzun sayəsində biz 44 gün ərzində 30 il həsrətdə olan bu həsrətə son qoyduq. Artıq keçirilən bayramları da, şənlikləri də üzü açıq, alnı açıq biz onu qeyd edirik. Və təbii ki, biz onlara borcluyuq. Allah Taala bütün şəhidlərimizə bir daha rəhmət eləsin. Rəhmət eləsin. Onlar cənnət sakinləridir. Təbii ki, Quran-ı Kərimdə də ayə vardır ki, onlar hər zaman diridirlər. Allah Taala qazilərimizə şəfalar versin. Biz, Nuriyə xanım da çox gözəl qeyd etdi, biz hər birimiz əskərik. Müharibə başlayan zaman bizim işlədiyimiz qurum tərəfindən bizə zəng olundu hər birimizə. Rəhbərlik tərəfindən hər an hazır olun.
Biz təbii ki hamımız hazırıq. Yəni hər an Ali Başkomandanın əmrinə hazır olmaq əmri oldu. Biz də hazır idik. Sadəcə ordumuz güclüdür. Ehtiyac olmadığı təqdirdə biz arxa cəbhədə qaldıq. Amma yenə də biz də öz sənətimizdə çalışdıq. Təbii ki. Vacib deyil ki, yəni sənət nümayəndələri hər kəs silaha sarılsın. Hər kəs öz işində elə arxa cəbhədə də, ön cəbhədə olanlara dəstək ola bilər. Vətən üçün nə etmişik? İrəliyən dəqiqələrdə fikirlərinizi eşitmək istəyəcəm. Deyir, vətən mənə oğul desə nə dərdim? Mamur olub qayasında bitərdim. Siz də fikirləşin, əziz tamaşaçılar. Vətən üçün nə etmişsiniz? Reklamlar.
sabahki toy düğünüm, haqqım var ki öyünüm, Azərbaycan deyəndə ürəklərdə döyünüm, Azərbaycan deyəndə. Çox sağ ol, Anar, minnətdarıq bu ifa üçün. Siz sağ olun, aşkım. Anar, deyirsən, bu bəstə sənin öz bəstəndir. Anar çox istedadlıdır. Çox sağ olun, çox. Gəlin, bax, bayaq yenə qayıdacağım əvvəlki sözümə. Düşünürük ki, soruşurlar ki, tanınmışdı mı, tanınmamışdı mı, məhşurdu mu, qeyri-məhşurdu mu, onun titulu var mı, yox mu? Elə titullar var ki, heç onun yanından keçə bilməz. Niyə? Bəli, çünki Allah, həm sənət gözəldir, həm də mən onun yaradıcılığı ilə biraz tanışlığım var. Onun elə gözəl mahnıları var ki, heç, hansı ki, deyək ki, təhsilli bəstəkarların yəni yanaşması elə doğru deyil. Yəni mən bunu mən bəzən sözün düzün deyirəm, oluram pis adam. Yox, amma yox, heç kim məndən inciməsin. Ya bu cür gözəl səsin sahibi və tək olmasın, ey hamısı gənclərimiz gözəl türklər demiş, pırıl pırıl uşaqlardır, maşallah. Şım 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 deyirlər. Yəni ki bunlar heç nəyinsə dalınca qaçmırlar ki, oradan mən gəlir gəlsin, mən elə bir musiqi yazım ki, onun sözü də, bəstəsi də o qədər cılız olsun, zəif olsun, mənasız olsun. Və mən yaxşı oradan pul qazanım. Bu düşüncə ilə yola çıxmırlar. Elə vətənə olan sevgi, vətənə nə etmisən, vətənə öz sənəti ilə çox şey eləyir. Hamımızı, tək onları demirəm, mən elə özümü də onlara qatıram. Biz çox şeylər eləyirik. Sadəcə elə şeylər var ki, bir dəfə mənim bir dost, yaxınım, belə jurnalist bir dostum vardı. O mənə elə, Turiyyə xanım, burada xaricə yedirsiniz. Mən baxıram ki, cəmaat yedir toya. O dəqiqə mənə yazırlar ki, hə, bizi işıqlandırın ki, biz ki, konsertə getmişik. Bu qədər sizin yəni, işiniz var, gedirsiniz başqa ölkələrdə. Böyük konsertlərdə, böyük səhnələrdə çıxışlarınız olur. Niyə göndərmirsiniz material bizə ki, biz onları işıqlandıraq? Niyə bu qədər tənbəlsizsiniz? Niyə bu qədər özünüzə qarşı? Yəni, mən düşünürəm ki, bəlkə də səhv eləyirəm, deyə bilmərəm. Yəni ki, bunu deyə bilmərəm ki, mən düz eləyirəm. Qəbahətə amma yol verirsiniz, Nuriyyə xanım. Hə, eləyirəm. Mən onu mən boynuma alıram. Amma yəni ki, bu gördüyümüz işlər hamısı elə bu musiqimiz üçündür, mədəniyyətimiz üçündür. Yenə də söyləyirəm, biz heç vaxt bu sənətdə gəlmişik, bu sənəti davam eləyirik, inkişaf elətdiririk. Bunun arxasında, belə deyək də, maddiyyat deyə bir şey yoxdur. Hamı bunu çox gözəl bilir ki, ciddi sənətdə heç vaxt böyük qazanclar olmur. Amma yenə də biz onun dalınca qaçmırıq, düşünürük ki, bu bizim millətimizin mədəniyyətidir. Bu əsrlər bu günümüzə də belə gətirib. Bizə təhvil verib bizim babalarımız, nənələrimiz və biz də bunu təhvil verməliyik gələcək nəslə. Bu bir mənalı belədir. Çox gözəl vurğuladınız. Ya həqiqətdir bu. Yəni ki, bunu deməsən olmaz. Bəli, bunu düzü demək lazım. Bəli, hər bir ölkə, hər bir millət öz mədəniyyəti ilə tanınır. Və əbəs yerə də demirlər ki, mədəniyyət özü də bir siyasətdir. Həm də çox böyük. Bəli, çox böyük. Yəni, deyə bilmədiklərini sən mədəniyyətin dili ilə çox gözəl şəkildə bir mesaj göndərə bilərsən. Anar, çox gözəl ifadədir, təbii ki, şərtsiz. Və Nuriyyə xanımın da sözünə qüvvət verim. Bilirəm ki, sənin də öz bəstələrin var və ələl xüsusda vətənpərvərlik mövzusunda mahnıları bəstələmək üçün nə dərəcədə vətənə bağlı olmalısan? Borcumuzdur, Əkbər bəy. Mən Nuriyyə xanıma bir daha təşəkkür edirəm. Belə bir misal var, zər qədin zər gəlir bilər. Nuriyyə xanım sənətkardır. Minnətdarım, çox sağ olun. Bu mahnı da bəli, vətən müharibəsi ərəfəsində ərsəyə gəldi. 27 sentyabr döyüş başladı Cənab Ali Başkomandanın əmri ilə. Artıq 30 sentyabr mən gözəl şairimiz Baba müəllimə, Baba Vəzirovu zəng etdim və onun vətən şeirini istədim ki, mahnı qoşmaq istəyirəm. Mən özümə bəstəkar demirəm, təbii ki, yəni bəstəkar Üzeyir Hacıbəyovdur, Qara Qarayev, Fikrət Əmirovdur. Mahnı yazmaqla bəstəkar olmaz. İndi bunu sənəti bilənlər bilir. Mahnı qoşdum, belə deyim. O da böyük məmnuniyyətlə çox sevindi ki, böyük məmnuniyyətlə və 44 gün ərzində 10-a yaxın mahnının müəllif oldum. Əhsən. Eləsi var, söz musiqi özümə aiddir və şəhidlərimizə ithaf etdiyim mahnılar da var. İnşallah yaxın zamanlarda bir mahnını mən Nuriyyə xanımın ifa etməsini çox istərdim. İnşallah. Bir mahnısı var məndə, inşallah mən onu oxuyacam. İnşallah. Amma indi nə oxuyacaqsınız, Nuriyyə xanım? Xahiş eləsək. Vətənpərvər mövzuda musiqilər bilirəm ki, çoxdur. Oxuyuruq, mən elə demək olar ki, daha çox ifa edirəm.
Mənim özümün də müharibə dönemində, pandemiya dönemində belə deyək, evdə qalın şuarı altında ki, evdə oturduq. Mən bir neçə mahnıların müəllifi oldum. Yenə də söylüyorum, elə çox gözəl vurğuladı ki, biz özümüzə bəstəkar deyə bilmərik. Bəstəkar o dahilərdir ki, biz onların bir belə tozu da deyilik. Sadəcə biz də musiqini sevirik, təhsilimiz, istedadımız yol verir ki, öz içimizdən, qəlbimizdən, ruhumuzdan süzülən o notları o sözlərə həkk edək, ifa edək. Mənim də belə bir mahnılarım ərsəyə gəldi. Amma bugün onlardan, bilmirəm, veriliş boyunca bəlkə də oxudum. Amma indi Elza İbrahimovanın bir gözəl əsəri. Proqramımızın... Buyurun, buyurun. Çox sağ olun, minnətdaram. Sponsorları təqdim etməyimdə mənə ruh vermiş oldunuz. Proqramımızın sponsoru Berqa çaylarıdır, əziz tamaşaçılar. Berqamot ətirli Berqa çayı gözəl dadı. Zərif ətri ilə sizə yumraqlıq bəxş edir. Berqa çayını içərkən siz gözəl daddan həzz almaqla bərabər həm də xoş əhval ruhiyyə sahib olacaqsınız. Berqa markasının həmçinin Yeni English Breakfast və jasminli yaşıl çay çeşidləri də var. Berqa English Breakfast gözəl dədə maliki əsrarəngiz bir çaydır. Berqa jasminli yaşıl çay isə yasəmən çiçəklərinin gənc gönçələri zərif yaşıl çay yarpaqları ilə birləşərək gün ərzində sizə rahatlıq bəxş edəcək. Berqa çaylarından için ki, əhval ruhiyyəniz yaxşılığa doğru davam etsin. MTVUD Mebel Salonuna təşəkkürümü bildirmək istəyirəm. İstənilən üslubda, istənilən formada, dizaynda mebellərin sifarişini qəbul edir. Müasir texnologiya, ən yüksək keyfiyyət zəmanətimizdə deyirlər. Rusiya, Almanya və başqa ölkələrin istehsalı olan materiallar, aksesuarlar da istəyinizə görə dəyişir. Sizə özəl olaraq ən yaxşı ağac materiallarından ömrünə görə antik, görkəminə görə isə müasir sayılacaq mebellər hazırlayacaq. Ailə qurmağa hazırlaşan gənc xanımlarımız mebellərinizi elə MTVUD mebel salonundan əldə edə bilərsiniz. Aval və kitab qapılar da hazırlanır MTVUD mebel salonunda. Telefon nömrəsi 070-838-30-60 əlaqə saxlamaq üçün Telman müəllimə müraciət edə bilərsiniz. Həm yataq, qonaq, mətbəx mebellərini sizə tez bir zamanda istədiyiniz şəkildə hazırlayıb təqdim etməyə hazırdılar. Qayıdırıq söhbətimizə. İstəyirəm siz də öz fikirlərinizi bildirəsiniz. Çünki Pərvaz, əziz tamaşaçılar, bir neçə il bundan əvvəl, neçə il keçir üstündən o filmin, biz qayıdacaq filmin? 2006-cı ildə. 2006-cı ildə çəkildi. İlxan Qasımovun filmidir. Salamlayırıq İlxan müəllimi də. O filmə mən də dəvət almışdım. O müasir toyda keçirilən bəylərdən birini oynayacaqdım. Amma mən özümdən asılı olmayan səbəblərdən çəkilə bilmədim, heyfsilənirəm günü bugün. Pərvaz, bu tarixi bir filmdir. O illərdə sən bu filmə dəvət alanda bəlkə də fərqinə varmırdın ki, yəni Azərbaycan kinomuz üçün, ümumiyyətlə Azərbaycanımız üçün nə dərəcədə əhəmiyyət, mahiyyət kəsb edəcək bir film olacaqdır. Ələxüsusə sənin də orada çəkilməyin. Bəli. Bu barədə istəyirəm danışasan. Əvvəla bir daha salam deyirəm hər kəsi. Bəli, filmimizin baş rejissoru Elxan müəllim Qasımov, salam deyirəm efir vasitəsilə. Mən Muğam müsabiqəsində idim, artıq bizdə müsabiqə yekunlaşırdı və mənə kinostudiyadan dəvət oldu. Mən getdim, həmin an sözün açığı mən biraz məsuliyyətini dərk elədim, həm məndə o aktyorluq bacarığı varmı, yoxmu, bunları biraz özümdə analiz elədim. Uşaq yaşım, 11 yaşım var mənim orada. Amma o içimdəki vətənpərvərlik hissi və məhz bu filmin Qarabağımıza aid olması məni vadar elədi ki, çəkiləcəm. Orada biz casting şəklində İlxan müəllim orada bizi sınayırdı bir çox obraz, sınaq çəkilişlər oldu. Neçə nəfər idi sənin roluna namizəd? 100 nəfərdən çox idi. Ələnə gəlmişdi, bəli. Axıra yaxın 4 nəfər qalmışdı. Bəli, yəni çox məsuliyyət tələb eləyən, çox 4 ay bizim proses oldu, çəkiliş prosesi oldu. 4 ayda hər cür, belə deyim də, hallar yaşamışam, belə ki, yəni həssas dönəmlərim olub, elə bir orada hissə var ki, orada bir başqa olmuşam, elə hissə var ki, alınmırdı. Baxaq,
Gəl baxaq, sonra söhbətini davam elətdirəsən. İstəyirəm həmin o kadrda səsini də eşidək. Buyurun, təqdim edin. Xoşa gəldi, hə? Hə. Bu sənin üçün dalaşmaq deyil, ha? Mən onlarda yaxşı oxuyuram. Yox, əşi. Kes içəri bir qulaq asım sənə. Asın da. Gəl görüm. Keç ora oğlum. Yaxşı, oxu görüm. Ya oxumaq istəyirsən? Bəli. Hə, bu çox çətin sənətdir. Əsl xanəndə olmaq üçün gərək çalışasan, öyrənəsən. Bacararsan? Əlbəttə. Xanəm, Allah sənə rəhmət eləsin. Hanı indi belə oxuyan? Gör, nə oxuyur? Şahnazdır. Şahnaz? Bəy, abala, sən bunları hardan bilirsən? Mən musiqi gimnaziyasında oxuyuram. Hə? Xəbərim yoxmuş. Sən demə, mən gələcəyin məşhur xanəndəsi ilə oturub dururam. Belə çıxır ki, mən özüm də tarixə düşəcəm. Dünyasını dəyişən aktyorlarımızı gördük Allah İlham əm. Aktyorlarımız dünyasını dəyişib İlham Əsgərov. Bəli, bəli. Çox, yəni adi çəkiliş prosesində də o qədər insana rahatlıq verirdi. Zarafatlarıyla, xoş sözlərindən artıq o alınır bir çəkiliş. O şərtdir, bəli ki, qarşında olan aktyorlar. Elə bir insan olardı ki, Əkbər bəy. Deməli, elə bir insanda aktyordur, tanımış aktyordur, sən də uşaqsan. Həyəcanlanardın, alınmazdı. Amma onlar elə şərait yaradırdı hər biri. Rejissorumuzdan tutmuş digər aktyorlarımıza kimi, hər biri elə şərait yaradırdılar ki, artıq o rahatlığı hiss edirdin və alınırdı çəkiliş prosesi. 4 ay dedin, davam edib çəkilişlər. Bəli, 4 ay çəkiliş. Sənin üçün ən çətin olan hansı səhnə idi, Pərvaz? Ki, alındıra bilmirdin o səhnəni. Ən çətin olan... Yəni, bir neçə dəfə çəkmək məcburiyyətində qaldılar o səhnəni. Bəli, o səhnə... Olub ümumiyyət elə səhnə? Bəli, olub. Bizim evimiz... Xocalıdadır, biz gec-tez o torpaqlarımıza qaydacaq. O hissəsi olubdur ki, orada yəni elə bir halla demək içimdən gəlib ki, yəni belə deyim də sizə, yaxın bir zaman düşüncəsi ilə, bu cür uşağın bir düşüncəsi ilə ki, onu aldırım orada çalışdığım qədər. Və onda da elə İlham Məlim Əsgərovla diyaloq zamanı səslənir o hissə. İlham Məlim soruşur, evim var, müsabiqədə. Deyirəm, bəli, var, deyir, haradadır, deyirəm, bizim evimiz Xocalıdadır. Biz gec-tez öz torpaqlarımıza qayıdacaq. Allahın bugünkü gününə şükür ki, artıq qayıtmışıq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə kömək olsun. Yəni, biz ancaq belə obrazda canlandırarıq, eləyərik. Məsələn, deyirlər, baş qəhrəmanı filmin, amma qəhrəman oğullarımız bu dəqiqə vətən uğrunda canın qurban verənlərdir. Yəni,
Hələ çox filmlər çəkilməlidir. Bəli, indi Zəfər Azərbaycanın, əzmində. Bəli, yaşanmış günləri ilə bağlı, bəli, bəli çəkilməlidir Zəfər və əmin idi ki, çəkiləcək. Bəli, bəs istəyirəm İrfandan sonra deyəsən ki, bir tamaşaçı olaraq bugün əyləşib biz qayıdacaq filminə baxanda öz oyunun sənə necə təsir bağışlayır? İrfanı eşidək. Buyur, dinləyirik səni. Canlı ifa eləyəcəksən. Bəli, bəli. Musiqiçi dostlar müşahidə edir. Pərvaz İbrahimovunu buyurun. Yığılmış
Çamur yollarda fikrim hayalim. Yığılmır yollarda fikrim hayalim. Görem bu çöllerde neyim var benim. Koşulan zili sazda Kerem'ye koşulan zili kamanda inleye benim var benim. Hüseyin ne oldu gön seni yeteye. Özgəni güldürən sözüm söhbətim. Özgəni güldürən sözüm söhbətim. Özümü ağladan qəmim var mənim ay aman aman. Aman aman. Çıxıram sevgilim dağlara sensin. Dağda qərib siyər dumansız sensin. Dağda qərib siyər dumansız sensin. Yet dolan dünyanı gəz dolan mənsin. Peşiman olsan da axtarma məni. Odlanıb yansan da axtarma məni. Peşiman olsan da axtarma məni. Odlanıb yansan da axtarma məni. Peşiman olsan da axtarma məni. Odlanıb yansan da axtarma məni. Axtarma məni. Axtarma məni. Axtarma məni. Axtarma məni. Odlanıb yansan təşəkkür, Pərvaz. Çox sağ ol. Çox sağ ol İrfan üçün. Minnətdarıq.
musiqi işlərimizə də təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Xanəndəni, ifaçını müşayiət edəcək musiqiçilərdən çox şey asılıdır. Bəzən görürsən, ifaçı istədiyini çatdırmaq istədiyi təqdirdə, amma musiqiçilər o abuhavanı ötürə bilmirlər. Qarşılıqlı bir tandem olmalıdır, ahəng qanununa uyğunluğu olmalıdır ki, o ifa qənaətbəxş şəkildə olsun. Buradakı musiqiçilərin hər biri çox gözəl, dəyərli, peşəkar musiqiçilərdir. Hər biri yəni təhsildi, həm əslində belə deyim də, ürək, yəqin Nuriyyə xanım təsdiqlər də, ürək ifası təhsildə şərtdir, vacibdir bəli, amma ürək də vacibdir bəli. Texnika və ürək. Hər biri gözəl ürəyə sahib olan qardaşlardır ki, məhz belə musiqi ifa edirlər. Elnur qardaşım, Rəcəb qardaşım, Vüsal qardaşım. Nə qədər gözəl səs sahibi olursan, sağ ol. Əgər səs gözəl olsa da, ruhun yoxdursa, elə bil ki, düşmənə hədəf almışsan, güllələri atırsan, hamısı boşuna gəlir. Yəni, musiqiçinin ürəyi olmalıdır. Musiqiçi ifa etdiyi ifanı dərk eləməlidir, hiss eləməlidir, yaşamalıdır onu. Yəni, bəzən görürsən ki, boş səslər çoxdur, belə oxunur, gedir, amma adama dəymir, toxunmur. Bu çox önəmlidir. Mənə görə bu çox önəmlidir. Maşallah olsun. Hamısı yaxşı ifaçılardır, gənclərimiz. İrəliyən dəqiqələrdə də gözləyirik ifalarınızı. Sədəf xanım, tamaşaçılar qınayacaq məni. Niyə? Vay, vay, vay. Deyəcəklər, Sədəf xanım neçə dəqiqədə əyləşib, amma hələ də öz fikirlərini aşılamayıb, ifanızı eşitdik. Mən istəyirəm, vətənə bağlılığınızı necə təcəssüm etdirirsiniz? Bu barədə danışasınız. Bir daha təşəkkür edəm dəvətinizə görə. Mən də dəyərli sənətkarımız Nuriyyə xanımın sözünə qüvvət olaraq qoşulmaq istəyirəm ki, yəni hər kəsin bir peşəsi var da, biz də çalışmışıq ki, öz sahəmizdə nə isə, nələrsə eləyək, vətənimizə dəstək olaq. Bu da yəni 44 günü müharibə ərəfəsində bizim əlimizdən gələn o idi ki, öz ifamız ilə dəstək olaq, bunu da çalışdıq, elədik. O ərəfədə Azərbaycanın mənim adlı ifamı təqdim elədim. Çox da uğurlu alındı fikrimcə. Və hal-hazırda bayaq ifa elədiyim mahnı dəyərli sənətkarımız, Respublikamızın, yəni xalq artisti Zeynəb Xanxanlarovanın repertuarının Azərbaycan mahnısı oldu. Yəni mən öz fikrimcə, öz sahəm ilə dəstək olmağa çalışıram vətənimə. İstər Azərbaycanda, istər Azərbaycanın hüdudlarının kənarında. Yəni çalışıram ki, öz ifalarımızı, muğamlarımızı, bizim o qədər zəngin musiqi mədəniyyətimiz var ki, yəni biz hansısa bir ölkədə öz ifalarımızı göstərəndə inanın necə qarşılayırlar şok olaraq. Çünki eşitmirlər, bilmirlər, duymurlar. Yəni hər kəs bunu təsdiq edər ki, bizim musiqimiz çox zəngindir. Və hər kəsdə məncə şoka salmağı bacarırıq ifalarımız ilə və ən əfsus da ki, bizim muğamlarımız ilə. Elə musiqinin də gücü ondadır ki, sən qarşında əyləşən tamaşaçıları ifanla heyrətləndirib, təəccübləndirməyə... Buna bir misal olaraq gətirə bilərəm ki, haradasa bir 4 ilin söhbəti olar. Yekaterinburg şəhərində delfin oyunları keçirilən bir müsabqə var idi. Ona hər ölkədən, beynəlxalq bir müsabqədir, hər ölkədən qatılırdılar. Biz də Azərbaycanın təmsili olaraq Rəşad İbrahimov və Təbriz Yusubotar Kəmanca, bir də mən. İfaçı olaraq getmişdik. Salamlayıram buradan. Dəyərli ustadımı da salamlayıram. Respublikamızın xalq artistləri Güləs xanım Məmmədova və Respublikamızın xalq artisti Profesor Mənsum İbrahimov. Biz də salamlayırıq. Hal-hazırda Yekaterinburqda səfərdədirlər. Səfərdədirlər. Bəli. Uğurlu olsun səfərləri. Və sözümə qüvvət demək istəyirəm ki, biz getdik orada xalq mahnımı Sarı Gəlin ifasını göstərdik və bir də ki, qatar ifası göstərdim. Birinci qatar muğamını ifa elədim. Bəyəndilər. Müsiflərdən də biri, yəni bilirsiniz də kimlərdəndir. Aydın oldu. Bəli. Sarı Gəli mahnısının ifa eləyəndə belə açgülü bir qadın idi. Eyni idi. Təsəmin, açgünü saldı aşağı, durdu, dayandırdı məni. Hamımız belə şok olmuşuq ki, niyə hər ifa göstərilib, mənim ifamı niyə kəsirdi? Yəni, rus dilində başa saldı ki, yəni bu mahnı sizin deyil, niyə icazəsiz ifa eləyirsən? Açıq-aşkar anı. Bəli. Bəli. Mən də dedim, onsuda da qovularam, qoydurum sözümü deyim, nəysə olsun. Durdum ayağa, Azərbaycan dilində başa saldım ki, yəni bu bizim milli mahnımızdır. Bu yəni... Xalq mahnımızdır. Bəli, xalq mahnımızdır. Bu illərdir ifa olunur. Bizim yəni sübutlarımız da var. Hər kəs yəni bunu bilir ki, bu Sarı Gəlin Azərbaycan mahnısıdır. Bunu necə siz ifa edə bilərsiniz? Necə deyə bilərsiniz ki, bizim mahnımızdır? Mən burada yəni öz haqqımı axtarıram. Vallahi heç nə demədi. Açqısını taxtı gözünə, oturdu, mənə sıfır yazdı.
Bəli. Cavabı oldu da. Cavabı yani. Sıfır yazdı. Təbii ki bizim de münsiflərimiz vardı. Yaqut xanım dedi eğer sən mənim iştirakçıma, mənim öz ölkəmi təmsil edən iştirakçıya qiymət vermirsən, sən mən də verməyəcəm. O da sıfır yazdı. Mən gəldim üçüncü yer tutdum birinci medal. Onun ifaçısı tutmadı. Çıxdı getdi. Ama müsabiqədə uje mükafatlandırma olanda gəldi orada elə bir ki təşkilatçı olaraq kimdirsə rəhbər gəldi məndən üzr istədi ki biz bu yəni belə bir hərəkətə görə üzr istəyirik ki bilirik ki sizin mahnınızda sadəcə münsifdir öz sözünü deyir heç nə deyə bilmərik. Sağ ol. Bax burada deyiblər ki dili varsa dilçəyi də olmalı. Və qaliblər gecəsində biz Qarabağ şikəstəsi ifa eləyirdik. Onda yəni ki mən getdim ki tar kamança yoxdur. Salıblar otağa sözü başa salırlar ki olmasın. Xahiş edir Qarabağ şikəstəsi ifa olunmasın. Başqa bir repertuar seçin. Biz də dönmədik sözümüzdən. Çıxdıq yəni zalda ifa eləyəndə uje hiss eləyirsən axı qaçırlar, gedirlər. Qaçdılar mikrofonumuzun səsini aldılar. O dərəcədə. Bəli, bəli, səsini aldılar amma biz yenə də sakit durmadıq, öz ifalarımızı göstərdik. Çünki bu bizim musiqidir. Bax, fikir onu mən əgər göstərməsəm... Döyüş hərb meydanında olmalıdır. Bəli. Hərb meydanında olmalıdır. Onlar o qədər... Bu naqisliydi, bu nankorluqdu. Bəli. Sən nəyə qadir olduğunu, hansı xislətə mənsub olduğunu hər kəsə nümayiş etdirirsən. İndi əgər onlar bu cür yanaşıblarsa, baxın görün o zalda əyləşən insanlar da onların necə olduqlarının bir daha fərqinə varmış olublar. Çox acınacaqlı hal yaşadıblar özlərinə. Çox, valla. Devam edəcək. Proqramımızda reklamlar da əziz tamaşaçılar. İrəliyən dəqiqələrdə söhbətimiz daha da hərarətli şəkildə davam edəcək. Bizdən ayrılmayın və nəzər diqqətinizə çatdırmaq istəyirəm ki, proqramımız 20 dəqiqədə artırılıb. İstəyinizlə. Reklamlar. Məni dəli etsən, gülərsən mi heç? Eşqinin odunda yanan ürəyim, yanıb külə dönsən, gülərsən mi heç? Eşqinin odunda yanan ürəyim, yanıb külə dönsən, gülərsən mi heç? Bir dünya bilmişəm baxışlarını
ki çok sevmişim göz kaşlarını. Lakin bir aşığın göz yaşlarını doğma ellerinle silersen mi hiç? Teşekkür, teşekkür Nuriye Hanım. Çok sağ olun ifanız için. Musiqi doğrudan da büyük bir məfhumdur. Lirik mahları dinleyirsən, özündən bir ixtiyar şəkildə ötənlərə, keçənlərə qayıdırsan, həyatında yaşadığın hansısa məqamları fragment şəklində gözünün önündən ötürürsən, amma şən əhval ruhiyyəli mahları dinleyəndə görürsən, ovqatın birə yüz yüksəldi. Mahnının bəstəkarı, bəstəkar deməyək də. Musiqisi mənimdir. Maşallah. Mən özüm bu mahnını ifa etdim və özüm bəstələdim musiqisini. Belə musiqilərim çoxdur mənim. Çox yəni, təşəkkür edirəm. Bilirsiniz necədir? Musiqi sənin ruhundur. Musiqi sənin iç dünyandır, qəlbindir. Yəni ki, onları hansı şəkildə təqdim edə bilirsənsə, bayaq dedim, səsin böyük olması, səsin belə deyək, diapazonun geniş olması vacibdir xanəndə üçün. Diapazon geniş olması xanəndə muğam oxuya bilməz, amma onun içində mütləq Allah rəhmət eləsin Habil Əliyevə. Habil Əliyevin bir gözəl sözü var idi, bunu həmişə mən deyirəm. Deyirdi ki, elə səslər var ki, ax səslərdir. Heç nə yoxdur içində, amma elə səslər var ki, o səslər vitaminli səslərdir, belə deyirdi. O səslərin içində o qədər qəlbə, könlə yatacaq, belə dəyəcək məqamlar olur ki, bir nəfəs bəs eləyir. Mütləq deyil ki, bir saat zəngül edəsən. Bir nəfəs bəs eləyir. Yəni, bəzən elə olur ki, bizim bayaq müşayətdən biz danışdıq. Müşayət zamanı səni müşayət edən musiqiçilər elə sanki sənin suallarının cavabını sənə qaytarır. Sən onlara hansı sualı verirsən, onlar sənə doğru cavab qaytarmayanda sənin əhvalın dəyişir, oxuya bilmirsən. Yəni, orada harmoniya pozulmamalıdır, ahəng pozulmamalıdır, uyğunda olmalıdır. Sənin ifalarının cavabını onlar o qədər mükəmməl şəkildə geri qaytarmalıdır ki, o sənə daha gözəl ruh versin oxumaq üçün. Gözəl. Bu çox önəmlidir, bu çox vacibdir. Bu aktorluq sənətində də belədir. Bax, bəzən görürsünüz ki, aktor hiss eləyir nəyi necə deməlidir. Hansı obrazı necə çatdırmalıdır, hiss eləyir. Amma onu ötürə bilmir. Deyir, istedadlı olmaq hələ o demək deyil ki, sən istedadlısan. İstedadlı insan
istedadını da sübuta yetirməyi bacarmalıdır. Çox gözəl dediniz. Mən tamaşalarımı istəyirəm anons edim. Bugün axşam əziz tamaşaçılar, çalışdığım Akademik Musiqi Teatrının səhnəsində klasik musiqimizin banisi Üzeyir Hacıbəylinin Olmasın Bu Olsun tamaşası oynanılacaq. Mən inteligent Həsən rolunda qarşınızda görünəcəm. Sabah isə Ramiz Mirişli və Marat Haqverdiyevin Amerikalı Kürəkən tamaşası oynanılacaq. Baş rolda xalq artisti İlham Namik Kemal, mən də varam o tamaşada. Buyurun, gəlin, baxın, zövq alacaqsınız. Dəvət edirəm sizi teatrımıza. Ümumiyyətlə, bu sənət ki var, çox böyük bir burulğandır və hər kəs də istəyir ki, seçilsin, fərqlənsin. Həm ifa tərzi ilə, həm görünüşü ilə, həm rəftarı ilə, həm davranışı ilə. Heç belə bir cəhd olub ki, sizdə ki, mən fərqlənim, mən seçilim. Hərvaz, Sədəf. Valla, indi elə bir haldır ki, indi seçilmək çətin məsələdir. Niyə çətin məsələdir? Çünki bu deyimlər var, nə bilim, biri trend deyir, biri nə bilim, nə deyir. O qədər bizim bu cür həmişə mən Nuriyə xanımla üzr istəyirəm, onun yanında belə danışıram. Sadəcə olaraq bizim o qədər zəngin, gözəl musiqilərimiz var ki, yəni qədim kökə malik, heç bir xalq bizim musiqimizi bizim kimi ifa eləyə bilməz. Amma yeri gəlsə, biz bir çox dünya musiqilərini ifa eləyirik. Amma biz əlimizdəki o gözəl musiqidən dəyərləndirə bilmirik, istifadə eləyə bilmirik. Nəyə görə? Çünki o qədər bəzi şeylər var ki, onu açıqlamaq olmur. Allah hər kəsin ruzisini versin. Amma həqiqətən də mən istəyərəm ki, Azərbaycan mədəniyyəti hər zaman necə üstün olub. Mən dəfələrlə bayaq dediniz ki, vətən üçün dəfələrlə Azərbaycanı təmsil etmişik. Amma bu vətən üçün nə etsən, onsuz da azdır. Çünki bizim vətənimiz gözəl bir vətəndir, gözəl xalqımız, millətimiz var. Yəni, biz istəyərik ki, valla bu paxıllıq deyil, biz gedərik, biz də gedərik, belə mahnılar yazdırarıq, trend üçün, nə üçünsə çalışarıq, amma... Bir üzr istəyirəm, mən burada bir haşiyyə çıxım, sonra yadımdan çıxar. Biz fərqli olub, fərqli görünmək üçün gərək özün olasan. Özün olmasan, sən fərqli görünə bilməzsən. Kimsə, belə deyək, təqlik edəcəksənsə, o olacaqsan. Yəni, özünü tapmayana qədər, özün olmayana qədər sən sanki belə havadasan. Və hamı eyni ola bilməz. Dünyada bu qədər insan var. Hər bir insan ayrıca bir fərddir. Onun xarakteri də, onun görünüşü də. Baxın, görün, bu qədər insanı Allah yaradıb. Hamı bir-birinə oxşuyurmu? Hətta bir evdə 5 uşaq var, 10 uşaq var. Heç biri bir-birinə oxşamır. Bu baxımdan da xarakterlər də fərqlidir. Nuriyyə xanım, siz xanımın sözü yadıma düşdü. Cənnət xala deyir, insan dünyaya cüt gəlir. Heç bənzərinizi görmüsünüz? Belə oxşadırlar, deyirlər. Amma o demək deyil ki, məsəl üçün... Ümumiyyətlə, görünüş baxımından dedim, sadəcə. Deyirlər, mən məsəl üçün çoxlarına oxşadıblar, deyirlər, məsələn, filan kəs oxşuyursan, filan kəs sən oxşuyur, belə filan, amma... Deyirsiniz ki, mənə yoxdur. Yox, heç vaxt elə söz demirəm. Hər kəs özüdür, hər kəs özüdür. Əlbəttə ki, ikinci bir Nuriyə heç vaxt yoxdur, olmayacaq da. İkinci bir əkbər də olmayacaq. Labüd bir haldır. Bəli, bəli. Amma burada bir şey var ki, məsəl üçün, bəzən görürsünüz ki, məsəl üçün, hamı istəyir ki, oxşasın, hamı eyni olsun. Yəni, biz inqubator deyilik ki, hamımız bir-birimizi oxşuyaq. Biz fərqli-fərqli ailələrdə böyümüş, fərqli valideynlərin evlatlarıyıq, fərqli bizim baxışımız var, fərqli tərbiyəmiz var, fərqli dünyaya baxışımız var. Yəni, bu baxımdan da insanlar bir ola bilməz. Qaldı ki, məsələn, filan kəs filan etdi, mən də edim deyə bir şey yoxdur. Yəni, bir bax sən özüvə, bir bax sənin ətrafı var, bir bax ailənə, gör sənin şərtlərin yol verirmi sən elə olmağa? Yox, xeyr, vermir. Ola da bilməyəcəksən. Yəni, hər bir insanın elə filan kəs bugün bunu etdi, mən də bunu edim, bunu getdi, bunu elədi. Yox, belə bir şey yoxdur. Mənə elə gəlir ki, insanlar özlərini aldatmasınlar. Kiminsə yolu ilə gedənin, kiminsə izi ilə gedən izi qalmayacaq. Bəli, bir də kimi edirsə, mən də edim deyəndə, olmaz, çox gözəl bir fikirdir. Kimsə edirsə, mən də bunu edim. Yəni, bəhsə-bəhsə girmək, qonşudan dala qalma məsələsinə görə, bir də baxıb görür ki, o adam, müşahidələrində görmüşəm ki, özünü unudub, onun etdiyini etmək istəyir, onu təkrarlamaq istəyir, özünü unudur. Amma sən öz üzərində çalışıb,
bəlkə də daha çox ona nail ola bilərsən. Bir sözlə, fərqli olmaq istəyirsənsə, gəl özün olasan. Özün olmasan fərqli olmayacaqsan. Və çox çalışasan. Buyurun, sizin də fikirlərinizi eşidək. Bizim ustadımız həmişə deyir, yəni, o da Nuriyyə xanım ki, Mənsum müəllim, bir daha salamlayırıq, Elçin müəllim, Elnur müəllimi. Onlar həmişə bizə aşılayırlar ki, yəni, elə sağlam musiqilər səsləndirin, özünüz kimi, qəlbiniz kimi, içinizdən necə gəlir, elə davranın, elə rəftar eləyin. Biri sizə söz attı, tutaq ki, nəsə bir qalma-qala çəkdi, siz ona sənətlə cavab verin. Hər bir zaman, sədəfə də, mənə də bir çox hər bir tələbəsinə bu kəlmələri işlədib bizim ustadımız. Yəni, biz ümumiyyətlə, belə deyim də, Əkbər bəy, Bəli. Seçilmək Nuriyyə xanımın sözünə qüvvət. İnsan özü olsa, kiməsə bu prototipləşdirib bənzəmək olmazsa, elə seçilər insanı özü. Hər bir insan öz xarakterinə, hər gül özətinə görə seçildiyi kimi insan da seçilər. Amma hamı bir yol tutub ki, mən belə eləməliyəm. Bir də bizim sözünə qüvvət Pərvaz, bizim müğənnilərin bir çoxunda adət ki, biri o mahnı oxusa, mən də onu oxuyum. O da onu oxusun. Təsəvvür edin, açırsan məsələn sosial şəbəkədə YouTube-u misal olaraq, məsələn, bu mahnını istəyirəm ki, ifa eləmək. Valla, baxıram, o qədər ifaçı olub ki. Yəni, paylaşılan vaxt müddətlərinə baxırsan ki, məsələn, 3 ay əvvəl biri paylaşıb, 2 ay əvvəl biri paylaşıb, 2 həftə əvvəl biri paylaşıb. Yəni, insan o mahnıdan soyuyur. Sən də oxu. Mən burada bir staf gətirəcəm. Maşallah, Nuriyyə xanımın hər sizə deyəcək. Niyə deyəcək sözüm var? Məsələn, bayaq dedin ki, biz getdik festivala, orada Sarı gəlini ifa etdik, bizə bəddam qonşularımız irad tutdu ki, bunlar sizin deyil, bizim mahnıdır. Təbii ki, sizin mahnı ola bilməz. Sizin mahnı olmaq üçün bunun adı Sarı gəlin olmamalıdır. Sizin öz dilinizdə bilmirəm necə deyirlər. Yəni, Azərbaycan xalq musiqisində illərdir. Bütün türk dünyasında, ümumiyyətlə, harada deyir bir türk var, orada Sarı gəlin hərə öz dilinə uyğun ifa olunur. Yəni, öz musiqisinə, öz musiqi xarakterinə uyğun. Yəni, bu türk dünyasına məxsus bir musiqidir. Erməninin bundan həyatı boyu xəbəri ola bilməz. Görsən, deyir ki, amma bizimdir. Gəlin, belə danışaq. Bəzən elə olur ki, bizim karifey müğənnilərimiz hər hansı bir musiqini, hər hansı bir əsəri ifa edirlər. Bizə deyilir ki, belə bir söz deyilir ki, onu filan sənətkar möhrünü vurub, ona əl toxunmayın, əl vurmaq olmaz. Qətiyyən səhv fikirdir. Bu, savadsız bir yanaşmadır. Yəni, sən deyək ki, Şövkət xanım Ələkbərov, Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Füzuli kantatasını Ənəlhəq Nəsiminin yazılmış Cahangirovun böyük əsərləri, kantatalarını ifa edibdir. Çox da gözəl ifa edibdir simfonik orkestr ilə. Yəni, indi çoxları deyir ki, buna hamı müraciət etməsin. Olmaz, Şövkət xanım bunun möhrünü qoyub. Yəni, bugün mən bunu oxumasam, bunu göstərməsəm, bunu tələbələrə tədris etməsən, bu yaddan çıxacaq, gedəcək. Nə Cahangirov yoxdur bugün, nə Şövkət Ələkbərova yoxdur. Yəni, bu deyilməyəcək ki, bu əsər Azərbaycan xalqına məxsus böyük bir sənət sahiblərinin üzə çıxartdığı şedevr bir əsərdir. Sonra onun da sahibi tapılacaq, onu da özlərinkiləşdirəcəklər. Onun üçün də bu çox səhv fikirdir. Hamı ifa eləməlidir, musiqləri də, mahnıları da. Kiminki seviləcək, kiminki daha gözəl olacaqsa, o yadda qalacaq. Və burada bir məsələ də var. Biz biraz bunu belə çox dramatikləşdirməyək. Məsəl üçün, sənət dünyasını mən hər zaman bənzətmişəm bir gülüstan bağına. Bir gül çiçəkli, bir böyük bir baxçaya. Orada hər rəngdə, hər gözəllikdə güllər, çiçəklər açır. Hərə öz zövqünə uyğun oradan bir gül dərir. Hərə onun iyisinə görə, sevdiyi bir iyiyə görə ona yaxın gedir. Sənət də belədir. Hər bir insan qavradığı qədər, beyninin gücü çatdığı qədər, düşünə bildiyi qədər musiqi dinləyə bilir. Və elə insanlar var ki, onların zövqü, onların xarakteri dinlədiyi musiqidə üzə çıxır ki, bu necə musiqilər dinləyirsə, bu demək ki, necə bir insandır. Zənginliyi oradan bilir. Bu baxımdan da sən ifa elə. Heç vaxt düşünmə ki, mən oxudum, bir başqası da oxudu, o da oxudu, bu da qoy oxusun. Qoy oxusun, hamı oxusun, daha çox oxusun. Amma kim düzgün oxuyacaq və gözəl oxuyacaq? O seviləcək, həmişə seviləcək. Nuriyyə xanım, biri də sizin kimi belə bir fikrə istinadən deyir ki, hər bir gülün öz ətri var. Ona görə hər gülün öz ətri var. Sual verdilər ki, sən özünə hansı çiçək bənzədirsən, deyirsən, hər gülün öz ətri var da, laləyə, lalənin də ətri yoxdur.
Anar, oxu. Eşidəyik səni, buyur. Bilsəydi deməzdi o sözü. Dinləyirik, buyur. Səslənsin yıfa. Cennet sanırız, sensiz erzi dalırız, gülşenimiz kanımız. Yaşını yitirmişsen, dahiler yetirmişsen, bize hür getirmişsen, güvencimiz sanımız. Azerbaycanımız, ebedi şeref etsen, misilsiz emanetsen, yaşa topla kudretsen. Sen ülvilik zirvesi sen, erenler tövbesi sen, kökümüz ad sanımız. Yaşını yitirmişsen, dahiler yetirmişsen, bize hür getirmişsen, güvencimiz sanımız. Azerbaycanımız, ebedi şeref etsen, misilsiz emanetsen, yaşa topla kudretsen. And olsun keçmişlərə, gələcəyə, bugünə. And olsun içdiyimiz təmiz ana südünə. And olsun sevgilimin o müqəddəs köksünə. Ayaq bassa, amansız düşmənlərin hər zaman. Əsirgəməz övladın səndən can, Azərbaycan. Çox sağ ol, Anar. Minnətdarıq. Çox sağ olun, çox sağ olun. İfanı üçün proqramımızda reklamlardır. Reklamlardan sonra proqramımızda ilə bu axardan, bu minvandan davam etdirəcəyik. Hələlik.
Şair dostum ayak sakla bir yerde. Şair dostum ayak sakla bir yerde. İlhamın duası Karabağ'dadır. Təşəkkür. Pərvaz, çox sağ ol. Minnətdarıq musiqiçilərimizə bir daha təşəkkür edirəm. Səsin hər zaman belə ucalıqdan gəlsin. Hər birinizə şamil edirəm bu kəlmələri. Proqramımızın yavaş-yavaş sonuna yaxınlaşırıq. Bax, bayaqda siz ifa edəndə biz Əkbər bəylə burada bir danışdıq, söhbət elədi. Bu səslər gözəl səslərdir, diapazon genişdir, səsin gözəlliyi var. Bax, hamısını burada oturan hər üçünü. Bax, bizim opera səhnəsində bu gənclərdən istifadə olunmalıdır. Bunlara rollar verilməlidir.
göstərməlidir. Bunlar öz ifalarını, öz sənətlərini göstərməlidir. Çünki bunlar əmək verirlər. Vaxt gedir, zaman gedir, yaş gedir. Bunun yaşın elə bir dövrüdür ki, bu dəqiqə Leyli Məcnun obrazında, Aşıq Qərib obrazında, yəni digər demək ifaçılarımız, ümumiyyətlə o opera səhnəsində nələr ki oylanılır, bu uşaqların hamısından istifadə olunur. Mən buradan səslənirəm ki, mütləq nəzərə alın. Hərdən mənə sual verirlər ki, niyə oynamadın operada? Bəli. Heç bir izin qalmadı orada. Mən deyirəm ki, çünki mənə vaxtında dəvət olunmadı. Məni çağırmadılar, dəvət etmədilər. Mənim də özüm kimisə qapısını gedib döyəcək bir insan deyiləm. O yüzden də indi səslənirəm ki, bax, bizim bu gənclərimizdən istifadə edin. Vaxt gedir, zaman gedir. Mən onu deyəcəkdim, gec deyil. İndi də yaşınıza uyğun rollar var. İnşallah. Yox, yox, heç vaxt gec deyil. Heç vaxt. Yox, sözü deməyin. İnanıram ki, çox sağ olun xoş sözlərinizə görə. Nuriyə xanım gözəl sənətkarımızdır. Onun dilindən bu sözləri eşitmək mənim üçün şəxsən qürur vericidir. Və inşallah ki, arzumdur bu arada opera sahəsində də, teatrında da bir hansısa bir rol, məzun rolu həmişə arzum olub. İnşallah qismət olar. İnşallah. İnşallah mədəniyyətimiz inkişaf eləyəcək. Yeni nazirimizi təbrik edirəm efir vasitəsilə. Bəli, biz Adil müəllimi təbrik edirəm. Uğurlar bu müqəddəs gözəl işində, nailiyyətlər arzu edirəm. Və inanıram ki, mədəniyyətimiz artıq dirsəlməyə başlayıb. Bəli, biz ona inanırıq. Bəli, mən də elə düşünürəm. Və iki gün teatr forumu keçirildi, sənin sözündən qüvvət. Bizim teatrımızın inciləri, sənətkarlarımız çox gözəl çıxış etdilər, nitq nümayiş etdirdilər və mən əminəm ki, Adil müəllim rəhbərliyi altında bizim teatr sənətimiz inkişaf edəcək, irəliləyəcək və incəsənət xadimləri sözsüz ki, öz rəhbərlərini bildirir. Bütün sahələrdən. İnşallah. Sponsorumuz haqqında məlumat verin. Proqramımızın sponsoru Berqa çaylarıdır. Əziz tamaşaçılar, Berqa markasının meyvə dilimli çaylarından sizə söhbət açmaq istəyirəm. Berqa Fila, narın tərkibli yaşıl çayın rahatladıcı təsiri alma və limonu ilə birləşir. Əhvalınızı dəyişdirəcək bu ləzzət ilə həyatın sürətli axışına kiçik bir fasilə verin. Berqa Dream, alma, limonota, itburnu, peyğəmbər, çiçəyi və qara çayın harmoniyası ilk qurtumdan etibarən yenə də əhvalınızı yaxşılığa doğru dəyişdirəcək. Ən gözəl xəyallarınızı müşahidə etmək üçün bu bənzərsiz ləzzət sizi gözləyir. Berqa Enjoy, hər qurtumda içinizə yayılan heyva, limonotu və portağal qabığının harmoniyası əhvalınızı yenə də yaxşılığa doğru dəyişəcək. Həyatın dadını çıxarmaq artıq daha da ləzzətli olacaq. MTVUD Mebel Salonuna təşəkkürlər. Ailə qurmağa hazırlaşan gənc xanımlarımız, ümumiyyətlə evindəki mebelləri təzələmək istəyənlər, istər qonaq, yataq, mətbəx dəstləri olsun, İstədiyiniz üslubda, istədiyiniz formada, istədiyiniz dizaynda sizə mebelləri təqdim etməyə hazırdılar və ələ xüsusda aval və kitab qapılar təqdim edir MTVUD Mebel Salonu və bir kart da keçərlidir. Bunu mütləq şəkildə nəzəri diqqətinizə çatdırım. Telefon nömrəsi 070-838-30-60. Biz proqramımızın əvvəlində vətənə bağlılıqdan danışdıq. Bilirsiniz ki, bu ildə bizim dövlət başımız İlham Əliyev tərəfindən Heydər Əliyev ilə elan olub, ümumili liderimizin 100 illiyi qeyd olunur. Və vaxtında, zamanında dahi şəxsiyyətin dilə gətirib səsləndiyi hər bir kəlmə bugün də bizim dilimizdə şuar olaraq səslənir. Hər bir insanın milli mənsubiyyəti onun qürur mənbəyidir. Fikir verin, vətəninə mənsub olmayan şəxs bəşəriyyətə də mənsub deyil. Yəni, milli qürurumuza hansı keyfiyyətlər daxildir? Bizim milli mənəvi dəyərlərimiz, adət ənənələrimiz, keçmişə bağlılığımız, rəftar, davranış, hər biriniz ölkədən kənarda olmuşsunuz qastrol səfərlərində. Və o qastrol səfərlərində ölkəmizin hüdudlarından uzaqlarda olanda biz fərd olaraq hər birimiz Azərbaycan adlı bir kitabıq. Vərəqlənirik davranışımızla, rəftarımızla, dilə gətirdiyimiz hər bir kəlmə, baxışımız Azərbaycançılığımızı nümayiş etdirir, əks etdirir. Mənə maraqlıdır. Ölkədən kənarda da olanda özünüzə nəzarət varmı? Yoxsa hər şeyi axara buraxırsınız, deyirsiniz ki, başqa cürdə ola bilməz. Yox, yox, əlbəttə ki, nəzarət var, həm də ki, məsuliyyət var. Çünki sən buradan gedirsənsə, sən orada Azərbaycanı təmsil edirsənsə, sən özünü qoy kənara. Sən Azərbaycanın adından orada iştirak edirsən, sən
nə addım atasansa ilk növbə özü yox Azərbaycanı fikirləşməlisən. Biz ailədən gəlir Əkbər bəy, evdən çıxanda biz evdə misal üçün davranışımız nisbətən rahat olur belə deyim. Əlbəttə. Amma kənara çıxanda əynimizi, başımızı ölkə də elədir. Yəni Azərbaycandan kənara çıxanda bu daha böyük məsuliyyətdir ki, bizim o artıq Azərbaycanlılığımıza, millətimizə bir insandan misal üçün onun millətinə baxmaq olar ki, ayda bu necə özünü aparır və yaxud da ona görə hər zaman çalışmışıq ki, davranışımızla, mərhəmətimizlə, çox insanlığımızla, bizim millətə xas olan ümumiyyətlə hər kəs örnək olmalıyıq. Nuriyyə xanım, qısa olaraq sizi də eşidək bu barədə. Ümumiyyətlə, hər bir insanın yüksək mədəniyyəti onun vizit kartıdır. Yəni, sən hər hansı bir yerdə olanda hələ bilmirlər sən hansı millətə məxsussan, sən sənətin nədir, işin nədir, peşən nədir, savadlısan, savadsızsan, mədəniyyət adamısan, qeyri-mədəniyyət insansan, sıradan bir insansan, fərq etmir. Sənin davranışın və yüksək mədəniyyətin sənin vizit kartında ilk öncə olaraq. Mən düşünürəm ki, davranış və mədəniyyət cəmiyyətlə, insanlarla ətrafda olan nə varsa, onunla davranış mədəniyyəti çox önəmli bir şeydir. Fərq eləməz. Biz kimə özümüzü göstəririk? Yəni, yeri gəlmişkən başqa ölkələrdə gedək özümüzü kiməsə göstərək, xeyr, elə bizim millətimizin mədəniyyəti də var, onun milli mənəvi dəyərləri də var, keçmişinə, böyüyünə, kiçiyinə hörməti də var, adət ənənəsinə böyük hörməti də var. Heç bir ölkədə bu qədər staf gətirir, Avropa belə, orası belə, burası belə. Heç bir ölkələrdə yaşlanmış valideynlərə baxan yoxdur. Amma bizim ölkəmizdə hər kəs, bütün insanlar özlərindən çox yaşlı valideynlərinə, yaşlı babalarına, nənələrinə, dədələrinə daha çox saygılı olurlar. Bu, ən böyük keyfiyyətdir bizim gənclərimizdə. Yəni, ənənə olaraq da bu belə davam edir. Yəni, biraz da özümüzdən misal çəkək. Elə özümüzdə gözəl şeylər daha çoxdur millətimizdə. Bu baxımdan da rəftar çox önəmlidir. Rəftar mədəniyyəti, məncə, ictimaiyyət içində hər kəs nəzər almalıdır. Belə, bu qədər yəni. Qısa olaraq sizdə şirəyənlər. Əşbəbə, gözəl millətik, qeyrətli millətik. Bütün dünyaya nümunə olacaq dəyərlər var bizdə, ailə prinsipləri, böyük kiçik yeri. Nəinki ölkədən kənarda, elə Azərbaycan özündə də biz özümüz kimi, yəni biz hansısa bir maskarat formasında deyilik. Olduğumuz kimi nümunəyik və bu 44 gündə də nümunə olduq. Və mən xüsusi bir təşəkkürüm var sizə, Əkbər bəy. Çox sağ olun ki, hər zaman bu vətənpərvərlik mövzusuna müraciət edirsiniz. ATV kanalının rəhbəri başda olmaqla bütün kollektivə sizə dərin minnətdarlığımı bildirirəm. Var olasınız. Çox sağ olun. Mən də təşəkkür edirəm. Sədəf xanım, ifamızı eşidək. Canlı ifamız gəlsin. Buyurun, buyurun. Səslənsin ifa. Buyurun. Səsləndirin.
Sədər, çox sağ olun, minnətdarıq ifanız üçün. Təşəkkür edirəm, var olun. Tamaşaçıları, biz özümüzdən narazı qalanda, işlərimiz səhv gətirəndə dünyanı qınayırıq. Deyirik, ay gedi dünya, ay beş günlük dünya, ay fani dünya. Amma fikir verin, dünya da qocalır, arzular da qocalır, insan da qocalır, səs də qocalır. Qocalmayan nədir sizcə? Arzu var, sevgi arzu. Sevgi qocalmır. Nəyə münasibət göstəririksə, necə yanaşırıqsa, sevgi ilə, məhəbbətlə yanaşmalıyıq. Nə qədər ki sevgi olacaq, nə qədər ki evladlarımızı məhəbbətlə, sevgi ilə böyüdəcəyiksə, bir o qədər də insanlıq var olacaq. Bəlkə də elə yaxşı insanların da xatirinə dünya bundan sonra da öz oxu ətrafında devir edəcək. Sevək, sevilək, var olsun Azərbaycanımız, Azərbaycanlarımız. Proqramımızın sonunda əzizimiz, sevimlimiz Nuriyə xanım ifasını səsləndirir və gələn şənbəyə qədər biz sizinlə sağolaşırıq. Musiqiçilərimizə, Elnura, Rəcəb bəyə, Ruslana, Vüsala dərin təşəkkürümüzü bildiririk və bugün axşam saat 9 tamamda da Qız Atası serialına baxmağı unutmayın. Hələlik. Bütün gücü tüken.
çalacak ezan sesi hey hey hey. Tükenmezdir.